Deyir, qiyamət günü şəhid cənnətə girməz. Deyir, ilahi Rabbi, İmam Hüseyni görüb onunla girmək istəyirəm cənnətə. Görüb onunla girmək istəyirəm cənnətə. Şəfaət şəfə kəlməsindən götürülüb. Şəf cüt rəqəmə deyərlər, ikilik. Vitir təkə deyirlər. Gecə namazının sonuncu rikəti nədadır? Vitir. Bir rikət. Şəf ikiyə deyirlər. Yəni, şəfaətdə ikilik anlayışı var. Yəni, bir şəfaət edən var, bir şəfaət olunan var. Şəfaət edən şəfaət etməyə layiq olduğu kimi, şəfaət olunan da şəfaət olunmağa layiq olunmalıdır. Və şəfaət yalnız cəhənnəmdən xilas olub cənnətə getmək deyil. Şəfaət bir mənası da cənnətin aşağı dərəcəsinə, yüksək dərəcəsinə ucalmaqdır. Bu da bir söz. Bunun haqqında gəlir. Geniş danışaq yadıma gəlir. 5-6 cümə mən şəfaətdən danışmışam. Neçə il bundan öncə. Qayıtmam o mövzulara. Təkrar olmasın. Amma şəhid haqqında da şəhid şəfaət eləyəcək. Şəhid ailələrinə müjdə bir hədis deyim. Yəşfəu şəhid fi 70 min əhlihi. Öz əhlindən 70 nəfəri şəfaət eləyər. Ailəsindən, nəslindən. Amma əhli olsun şəhidin. Məsələn, Nuh peyğəmbərə Allah deyir, o oğlun leysə min əhlik, sənin əhlindən deyil. Düzdür, oğlunda əhlin deyil. Salman belə baxanda milliyyət baxımından bilirsiniz, ərəb deyildi. Peyğəmbərin də qohumu deyildi. Yaxşı. Amma Salmandan danışanda hədislərdə deyir, əntə minna əhləl beyt, sən biz əhli beytdənsin. Sən bizdənsən. Nuhun oğluna deyirsən, Nuhun ailəsindən deyilsən, əhlindən deyilsən. Layiq olmaq lazımdır, şəhidin əhli olmaq lazımdır ki, şəhid şəfaət eləsin. Fikir ver, düz şəhid hansı məqama gəlib çatıb, analar, atalar, şəhid övladımız o məqama gəlib çatıb ki, şəfaət eləyəcək. Əlimizdən tutacaq bizim, aparacaq cənnətə. Bəli, əlimizdən tutur, aparır cənnətə. İndi insan olur, ibadət deyir, günaha çoxdur da, günah daha çoxdur. İbadəti olub, demirəm, olmayayım, amma günahı da çoxdur, qarışıb. Şəhid orada insan əlindən tutar, dediyim şəkildə. Şəhid axirətdə hörməti var. Allah o hörmətin göstərmək istəyir. Necə ki, dünyada da olan hörmətin saxlayıblar məsumlar. Ələl-əsəlam Beytulmaldan, Beytulmal, belə deyə, büdcədən bölgə eləyəndə bir insanlarla o Beytulmalın arasında bir ip fasilə çəkilirdi. Beytulmaldan verirdi. Birinci kimə verirdi, bilirsiniz? İlk şəhid ailələrinə verirdi. Deyirdi bunlara. Olan haqqı var. Ondan sonra hətta oxudum bir yerdə ki, nəsə verirdi, bir bal verirdi. O da var idi da. Gətirib onu verəndə şəhid balalarına birinci özü əllərinə yedirtdi. Ondan sonra dedi ki, bu onların şəhid atalarının hörmətinədir. Yəni, məsum olan hörmətini saxlayayım. Yəni, şəhidin hörmətini ələlə salam saxlayayım. Nə deyim sizə ki? Nasıl sözü deyim? Peyğəmbər özü hörmətini saxlayıb. Həmzə dünyası dəyişəndə, Həmzə dünyasını dəyişəndə. Vaxtı gördü, hələ öz dünyasını dəyişən üçün ağlayır. Bu şəhid üçün ağlayan yoxdur. Yığdamısın bir yerdə şəhid üçün ağlayın. Belə deyək ki, şəhid üçün ağlamazlar. Şəhidə tökülən gözyaşı zillət gözyaşı deyil, izzət gözyaşıdır. Şəhidə ağlamazlar kim deyib? Şəhidə ağlamaq, ona yanmaqdır, ona yanmaq, onu sevməkdir, onu sevən özünü ona oxşadar, onu oxşadan insan şəhidin birinci xüsusiyyəti budur, o fədakardır, fədakar olar. Göz yaşı insanı fədakar eləyər. Acizlik göz yaşı deyil o, izzət göz yaşıdır. Peyğəmbər özü şəhidə göz yaşı dökür və ələl-əsəlam belə ehtiramını saxlayır. İndi bax, bu şəhid ailələri, atalar, analar, övladlar, qardaşlar, bacılar. Qəm ki, qəlblərini çox dolub. Mən neçə günlərdir ki, görüşlərdəyəm, görüşürəm, danışıram, söhbət edirəm.
ailelerle görüşürüm, atalarla görüşürüm, analarla görüşürüm, kardeşlerle görüşürüm. Bəli, borc bilirəm özümə görüşmeyi bu öz yerinde. Olan hallarını demək istəyirəm, müəyyən qədər görmüşəm vəziyyəti. Düzdür, maşallah, həmd olsun Allaha. Bir qismi çox dözümlüdür. Hətta öz üzəri bizə moiz edir, bizə deyir, narahat olmayın, ata deyir. Mən bir neçə dənə fəndlə görüşdüm. Atanın danışığına baxırdım, ilahi və Rəbbim. Özümün canına belə deyə dəhşət düşdü. Mən gəldim, onlara tövsiyə edim, o məndən tövsiyə edirdi, valla. Bir şəhid məclisində olanda ata girən kimi məclisə 3 dəfə əlini qaldırdı səmaya, dedi ilahi. Sənə şükür olsun, sənə şükür olsun, sənə şükür olsun ki, nəslimdən şəhid çıxdı. Bu ata övla, atanın sözü idi. Atanın. Və mən halım dəyişdi, özümü. Heç yemeği de koyulmuşdu, süfrəyi yiyə bilmirdim, qayıtdı, sənə andı verirəm Allaha. O süfrədəki yemeğden yiyib, bu mənim balam üçün verilən ehsan deyil. Bunu mən Əli Əkbər üçün, Əli Əsxər üçün demişim bu ehsanı. Yəni, bu atanın dediği söz buydu. Mən danışa da bilmədim, çıxış da edemədim, gəldim, heç atanı əlindən öptüm. O ata Lənkəranda yaşayırdı, bəli. Ya ana var idi, ana gəldi. İstəyirəm bunları deyim ki, yəni doğrudan bunlara danışmalıyıq, bir ömür gəlir bunlardan danışaq. Tabutda övladı gələndə ana çıxdı tabutun qabağına. Baxdı tabuta, dedi, bala şəhadətün mübarək olsun, xoş gəlmisən. Yəni biz bunları öz, necə deyim, bunları görürük, eşidirik. Baş ayırıq o ataların, o anaların qabağında, qardaşların, bacıların qabağında. Amma necə eləyək o qəlbimizdəki o qəm hüzura çevrilsin hastasda? Niyək? Niyək tam get-gedə aramlaşaq? Bax, siz üçün yazmışam. Bugünkü mövzumu dayandırdım analar, atalar. Siz üçün, şəhid analar üçün yazdım bu mövzu. Ki, inşallah məndən qəbul eləyərsiniz. Niyək? Bir, istəyirsinizsə, hüzur əldə eləyəsiniz, aramlaşasınız, rahatlaşasınız, bir yolubdur. Allahdan razı qalın. Allahdan narazılıq eləməyin. Həzrət İmam Sadiq görə nə deyir? İnnəllaha bi ədlihi və qistihi cəalər ruh və rahə fil yəqinə və rıza. Allah rahatlığı, huzuru, aramlığı yəqinlikdə və Allahdan razı olmaqda qoyub. Ondan razı olsan, aramlaşarsın. Narazı olmayın Allahdan. Yəqindədir. Davamında buyurur, və cəaləl həmmə vəl həzən fiş şəkki və səxəti. Amma narazılıq, narahatçılıq şəkdədir. Allahdan narazılıq etməkdədir. Bilin ki, qovuşacaqsınız. Yəqin bilin bunu, qovuşacaqsınız öz balalarımıza. Yetər ki, biz imanla yaşayaq, qovuşacaq o imanlı balalarımıza, yaxınlarımıza. Siz deyirsiniz, ayə deyim, siz rahat olasınız, qovuşacaqsınız. Hə, analar, atalar, xanımlar üçün deyim, öz həyat yoldaşlarına, bacılar, qardaşlarına. Ayə deyim, yaxşı. وَالَّذِينَ آمَنُوا وَاتَّبَعْتُهُمُ الزُّرِّيَّتُهُمْ بِإِيمَانٍ أَلْحَقْنَ بِهِمْ زُرِّيَّتَهُمْ Allah özü buyurur, biz qovuşduracaq övladlarını özlərinə. Qiyamət günü, əl-həqna, əl-həqna, yəni qovuşduracaq balalarınızı sizə. Bu ayədir, arxayın olun. O evdəki gülürdüz, övladınızla danışırdınız, yenə də o günlər qayıtacaq. Müvəqqəti ayrılmışız, yəqin bilin. Necə övladıva sığal çəkirdin başına, o gün yenə qayıtacaq. Necə həm söhbət idin ailəndən, o gün yenə qayıtacaq. Amma istəyirsən indi rahatlaşasan, hüzur Allahdan gələyəm. Nala sənə razıyam. Həzrət İmam Hüseyn kimi, rizəm bi qəzavik. İmam Hüseynin bu sözünü şəhid ailələri çox yaxşı indi müəyyən qədər o yaşayan başa düşərdə. Necə İmam Hüseyn o yerdə qalanda övladı, yaxınları üzünü qaldırdı səmaya, hamısı dünyasını dəyişəndən sonra dedi, rizəm bi qəzavik, Allah səndən razıyam. Həyətən, insanın başa düşür.
bir deyəcəyim söz. İstəyirsə aramlıq və rahatlıq, qəlb aramlığı Allahdan razı olun. Allah sənə razıyam, amma mən narazı deyiləm səndən. Mən səndən razıyam. Bəli, mən səndən razıyam. Övladlarımız daha gözəl bir məkana getdi. Daha gözəl bir məkana getdi. Onun hara getdi, axırda bir İmam Hüseyn'dən söz deyərəm bilərsiniz inşallah. O axırda deyərəm. İki neyniyün? Rahatlaşmaq üçün, hüzur əldə etmək üçün. Evimizdə, təklikdə. Allahdan bağışlanmaq diləyin öz günahlarımıza görə. Hədis belədir. Mən kəsurət humumuh fə əleyhi bil istiğfar. Kimin qəmi çoxalsa istiğfar eləsin. Dizin əstəğfirullah, Rabbi və tubili. Allah bağışla məni. Get-gedə bu istiğfar hüzur gətirir. Hüzur, aramlaşırsan, rahatlaşırsan. Bu iki. Xahiş edirəm, bulağa qulaq olsun və icra edin. Üç. Gecə ibadəti xüsusi aramlıq gətirir. Gecə namazı qılanlar nə gözəl. Birdən gecə namazı yox, qılmırsınız, çoxumuz gecə bir 5 dəqiqə sübh namazından qabaq, qalxıb 5 dəqiqə, 10 dəqiqə qabaq dua edin, ibadət edin. Hədis budur. Səlatul leyl, gecə namazı. Tuhsinul vəcih. İnsanın simasını gözəlləşdirər. Yəni bir mənəvi çöhrə verər. Gözəlləşdirər bu mənada. Mənəvi bir çöhrə verər insana. Onun simasından, vücuduna mənəviyyat yağar. Gecə namazının verdiyi xüsusiyyət. İki. Bir neçəsini deyəcəm sizə. Tudirrur rizq. Ruzunu çoxaldır. Təqzətdəyin, borcun varsa borcu verməkdə o gecə namazını sənə xeyri deyər. Tutayyibu rih, mənəvi bir ətrin olar, mələklər duyar. Təzhəbu bilhəm, qəm qüssön gedər gecə ibadəti ilə. Və təcilil bəsər, gözü Allah bəsirət verər. Nə oldu hədisdə? Hədis bunu dedi. Gecə ibadəti qəm vaparar. Dörd, Allah'a sığının bu günlərdə. Yaxınları şəhid olanlar Allah'a sığınsın. Hədisdə budur, mən təvəkkəl ələllah, zəllət ləhul, ləhusiyab. Kim Allah'a sığınsa, bütün çətinlikləri asanlaşar. Təsəhhətət əleyhil əsbab, işləri sahmana düşər. Əlbizi qaldın Allah, Allah, sənə sığınırıq, bizə kömək elə. Allah'a sığın. Qəlbin onun əlindədir vallahi. Qəlbin onun əlindədir. Ona sığın deyən ya Rəbbəl aləmin, sən mənə kömək elə. Ola bilə biz danışarıq belə deyəsən rahatlaşarsan, amma unutma ki, o rahatlığı verən mən yox, mənim sözüm yox, odur. Söz nə rahatlıq yarada bilər ki? Sözdə olan ruhdur. O ruh da Allahın inayətidir, nüsrətidir. Allah sənə kömək eləyər. Bu dörd. Beş. Aramlaşmaq üçün. Salih insanlarla, mənəviyyatlı insanlarla oturun, biraz söhbət edeyim. Elə insanlarla oturun, 5 dəqiqə danış. Hədis oxumuşam ki, imanlı insanlarla otursan, rahatlaşarsın. Hədisdə var, İmam Hüseyin əleyhissalamı ziyarət eləsə insan, qəmi azalar. Deyər, susaq, indi bağlıdır yollar. Bunun üçün bir dənə hədis deyirəm sizə. Mən ləm yəqdir ələ ziyarətina. Kim bizi ziyarət eləməyə imkanı olmasa, gələ bilmir də, İmam Hüseyni ziyarət eləyə bilmir. Ya Peyğəmbəri. Neynəsin? Fəl yəzur, imam deyir, salihi məvalina. Bizi sevənləri ziyarət eləyin. Həzrət İmam Hüseyni sevəni gəl ziyarət eləyin. Bu niyyətlə ki, İmam Hüseyni ziyarət eləmək istəyirdim. Alınmadı. Gəlmişəm sənə ziyarət eləməyə. Yüktəb ləhu, yüktəb ləhu, səvabu ziyarətina. Hədis deməsəydi, deməzdim. Bizi ziyarət elə söz nə qədər savab yazılardı? Həmən savab sizə yazılar. O şəxsi ziyarət etdiyi bizə görə. İmanlı insanlarına oturun. 5 dəqiqə oturun. İnan danışmasa da onun ruhunun təsiri var sənə. O kömək edəcəksin.
Bu sizə 5-ci tövsiyəm. Analar, atalar, yaxınlar şəhidlərin. 6-cı İmam Rıza belə buyurur. Deyir, gördün ki, daha dözülməz vəziyyətdir. Bəzi vaxtlar görsən, sıxır bir insan özünü ağlamır. Bir də görsən, bir məqam olur ki, yada düşür keçmiş xatirələr. Özünü saxlaya bilmir. Dərdi böyüyür. Heç kəs saxlaya bilmir. İmam Rıza deyir, o anda izə həzənə ki, əmrun şədid, şiddətli qəm gəldi, fəsəldir o ki, ətəyin, iki rikət namaz qıl. İki rikət Allah, dərdimə çağır sənsən. O iki rikət namaz sənə kömək edər. Bu 6-7 dua eləmək. Bu günlərdə siz çox dua eləyin. Bir də ki, bilin, Allah bilirsən kimin duasını tez qəbul edir, qəlbi sınanın. Qəlb ki, sındı dua tez qəbul. Ənə indəmun kəsirəti qulubiyim. Hədisdə var, mən qəlbi sınanların yanındayım. O anda özü dua eləyin, ilabizə kömkünə. Şəhidin yaxınları belə dua eləsin. Hədisdə var, fəcəl nəfsi mutmainnətən bi qədərik. Allah, mənə köməklə qəza bu qədərə səbr eləyə bilim. Bu qədərə səbr eləyənlərdən qərar verir. Səbr eləmək. Allah buyurur, bəşşir səbir. Müjdə ver səbr edənlərə, Peyğəmbər. Müjdəni özü sən ver, özü verə bilər, adı yox. Sən ver, Peyğəmbər gəlir müjdə verməyə. Kimə? Əlləzina izə əsabətum musibə. Ayədir. Elə ki, müsibət üst tutdu o kəslərə. Qalu inna lillahi və inna ilayhi raciun. Yaxını dünyasında işte deyir, Allah səndən idik, sənə qayıtdıq. Hamımız qayıdacaq. Ulaika aleyhim salavatun min rabbi. Bunlara Allahın salavatı var. Və rəhmə. Allahın rəhməti var. Ulaika humul muhtadun. Bunlara Allah hidayət edir. Xüsusi hidayət. Səbir eləyə bildiniz, duada səbir istəyiniz bizə. Elə ki, səbir istəyiniz, Peyğəmbər sizə müjdə verir. Müjdə nədir? Allahın sizə salamı var. Allahın salamının funksiyası nədir? Rahatlaşırsan, aramlaşırsan. Dua eləyəsiniz, dua. Bu günlərdə var duaya çox ehtiyac. Bu günlərdə Allahla ünsiyyətə daha çox ehtiyac var. Düzdür, getdikləri məkan, şəhidin getdiyi məkan gözəldir də, şəhid, müşahidə, cümlədə deməmişdim bunu, burada da deyim, qoy yazılsın deyim. Şəhid, müşahidə eyni köklü sözdür. Şəhid müşahidə eləyir. Nəyi müşahidə eləyir? Şəhid son anlarda, can üstündə olanda, gedəcəyi yeri müşahidə eləyir. Ona görə bəzilərin üzü gülür. Mənə bəzilərdə elə bu müharibədə deyir, vallah, bəzi ki, can verirdi, üzü gülürdü. Şəhid müşahidə eləyir. Şəhid gedəcəyi gözəl məkanı görür. Gözəl məkana gedir. Ona görə İmam Hüseyn ağa, elə ki, Əli Əkbər şəhid oldu, torpaqda qaldı. İmam Sadiq belə deyir, gəldi üzünü 3 dəfə qoydu Əli Əkbərin üzünə. 3 dəfə. Qoydu üzünü, çəkdi. Qoydu üzünü. Və zəxəttə və ləxətti. Üzünü qoydu Əli Əkbərin üzünə. Dedi, Ələt dünya bədə kəlfənə. Bədə kəlfə. Əli Əkbərsiz dünya. Ey dünya. Ona zobanı dedi. Gör nə dedi balasına. Dedi, ləqəd istərəhdə min həmmət dünya və qəmmiha. Dünyanın qəmindən, qüssəsindən qurtuldun bəla. Canın qutardı sənin. Yəni, daha orada qəm-qüssə yeri deyil. Bəqiyə əbuk vəhidən və fəridən. Amma atın qaldı, bax, indi bu halı tək və tənha. Axın anlar idi daha təxminən. Amma qurtuldun. O da yaxşı sözdür, dedi, atına rahat olma. Cəddim Rəsulullah gəlib, cənnət bulağından gətirib. Burada susuz qaldım, amma su gətirdilər, verdilər. Xüsusi ünsiyyət qura bilsəz, bu günlərdə Əhləbeytlə ünsiyyət qurun, sizə tövsiyə edirəm.
xanım Zəhra sallallahu əleyhə ilə, xanım Zeynəb ilə, xanım Məsumə ilə, Həzrət Əli ilə, İmam Hüseyn ilə xüsusi ünsiyyət qur. Bu da sizi rahatlaşdıracaq. İnşallah o huzur və aramlıq sizə nazil olacaq. Bu dediklərimi eləyəsən. 7 dənə tövsiyə elədim. Şəhidin yaxınlarına, ailələrinə, analarına, bacı qardaşlarına, övladlarına ki inşallah mən günahkar bəndədən də bu tövsiyələri qəbul edərsiniz. Mən də əlimdən bu gəlirdi. Yenə də əlimdən gəlir hazıram. Allah sizlərə səbir nəyət eləsin. Allah şəhidlərimizi Həzrəti İmam Hüseynlə, Peyğəmbərlə məhşur eləsin. Deyir, qiyamət günü şəhid cənnətə girməz. Deyər, ilahə Rəbbi, İmam Hüseyni görüm, onunla girmək istəyirəm cənnətə. Allah İmam Hüseynlə məşğul etsin, Allah Peyğəmbərlə məşğul etsin. Allahümə inna nəsəlukə və nədəuk bismikəl əzizilə əzəm ələ cəlləkə. Allah sənə and verirəm izzəti və cəlalı və kərəmi və rəhməti və mərhəməti və məhəbbəti və. Bu əllər ki, sənin dərgahı və qaldırmış ilk əvvəl duamız budur. İmam-ı zamanımızın zühurun təcil elə. Allahım, əlimizdən çıxan neymətləri bizlərə qaytar. Ya Rəbbəl aləm, dini və xidmət eləməyi bizlərə nəsib elə. Ömrümüzün son anına qədər dinimizə xidmət eləməyi bizlərə nəsib elə. Riyadan, ücübdən, təkəbbürlükdən bizlərə uzaq elə. İlahi Rəbb, bizi biri digərimizə mehriban qərar ver. İlahi Rəbb, şəhidlərimizin ailələrinə səbr inayət elə. Şəhidlərimizi Həzrət Peyğəmbərlə məhşur elə. Qazilərimiz var, yaralılarımız var, onlara tezliklə şifaya acil inayət elə. Ya Rəbbəl aləmin, günahlarımızdan əffi qələm çək. Ya Rəbbəl aləmin, ibadət eləməyi, itaət eləməyi, gecə ibadətlərin, dualarını, zikirlərini, şükürlərini bizlərə nəsib elə. Allah, oh, azad olunmuş torpaqlarımızda Əhl-i Beyt məclislərini keçirməyi bizlərə nəsib elə. Peyğəmbər və Əhl-i Beytinə salavat zikr elə. Allahümə salli ala Muhammed, ali Muhammed. Əccəl fələcəl şərif.